Başnazir Əli Əsədovun sədirliyi ilə Bakıda keçirilməsi planlaşdırılan 74-cü Beynəlxalq Astronavtika Konqresinin Təşkilat Komitəsinin ilk iclası keçirilib. Əli Əsədov ilk dəfə 1950-ci ildə Parisdə keçirilən konqresin dünyada kosmik sahə üzrə ən nüfuzlu tədbir olduğunu bildirib. Tədbirin miqyasını və önəmini nəzərə alaraq onun yüksək səviyyədə təşkilinin mühüm əhəmiyyət kəsb etdiyi vurğulanıb. Diqqətə çatdırılıb ki, Azərbaycan artıq bir dəfə 1973-cü ildə Beynəlxalq Astronavtika Konqresinə ev sahibliyi edib. Sovet İttifaqında ilk və yeganə konqres o vaxt Ulu Öndər Heydər Əliyevin şəxsi nüfuzu sayəsində Bakıda keçirilib. Tədbirdə bütün bu nailiyyətlərin konqresin ən yüksək səviyyədə keçirilməsinə şərait yaradacağına əminlik ifadə olunub. Bu məqsədlə konqresin keçirilməsi ilə bağlı tədbirlər planının hazırlandığı və icra edilməsi üçün Nazirlər Kabineti tərəfindən adiyyatı üzrə müvafiq tapşırıq verildiyi diqqətə çatdırılıb. Daha sonra konqresə hazırlıq məqsədi ilə görülən işlər və tədbirlər planının icrası ilə bağlı Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri Təşkilat Komitəsi sədrinin müavini Rəşad Nəbiyev geniş təqdimatla çıxış edib. İclasda Bakı Konqresinə hazırlıq işlərinə dair müzakirələr aparılıb. Tədbirlər planında qarşıya qoyulan vəzifələrin vaxtında və keyfiyyətlə icra olunması ilə bağlı Təşkilat Komitəsinin üzvlərinə müvafiq tapşırıqlar verilib.